oturubsan deyir, xaricdə deyir, cəmaatı tırxalayırsan. Qardaş, tırxalamıram, deyirəm, haqqın üçün savaş. Anandan əmdiyin o süt pulunu İlham Əliyev, onun ailəsi, onun rejimi, o xain alçaq rejimi oğurlayıb aparıb Londonun, nə bilim, Kanadanın, Amerikanın, oranın, buranın küçələrini satın alır. İngiltərənin küçələrini satın alır. Şirkətlər qururlar. Sənin arvadının uşağına döşündən verdiyi süt pulunu oğurlayır İlham Əliyev. Sən nə tər kişisən bunu qəbul edirsən? Hə? Nə tər kişisən sən? Mən sənə bunu deyirəm. Tırka nədir zaten? Nə tırka qardaş? Tırka nədir? Mən sənə reallıqdan danışıram. Mən sənə reallıqdan danışıram mən. Sən bu günlərim ay gözəl dostum burada yazan mənə ki oturubsan xaricdə tırkalıysan. Qardaş mən tırkalamıram, mən başına dönüm. Mən dünyanın 6-7 zəngin ölkələr sırasında olan bir vətən, bir dövlətin, bir vətənin, bir nədir, el-obanın evladıyam mən. Sən də onun kimi niyə belə yaşamalıyıq ki? Niyə? Mənim 40 yaşım var. Niyə mən anamdan, atamdan ayrı düşməliyəm? Niyə? Nə üçün? Niyə qardaşımdan ayrı düşməliyəm? Niyə mənim illərim burada keçməlidir? Niyə? Adama sual edirlər, ay Rafael Pirev, sənin vətənin, dövlətin yoxdur. Sənin yeğen sahabın yoxdur. O da onu sual edirlər. Məntiq bunu sual edir bizə. Sən əgər ağıllı vətəndaşsınsa, şuurlu, şərəfli, düzgün vətəndaşsınsa, əqidəli vətəndaşsınsa, sən ağlın işləyirsə, ağlın sənə sual verməlidir. Ağlın düzgün istiqamətə işləyirsə, nəfsinə uyğun yox, ha, poxlu qarnına görə yox. Ağlın düzgün istiqamətə istifadə olunursa, ağıl sənə sual eləməlidir. Sən doğrundur layiqli vətəndaşsənsə, doğrundur sən bu millətin kişisənsə, doğrundur bu millətin ləyaqətli evladsansə, ağıl buna bizə sual edir, məntiq. Nötər olacaq, buna nə cavab verək? Nə cavab verək, qardaş?